Mən Məmmədov Samir Elxanoğlu 1999-cu il Bakı şəhərində anadan olmuşam. 2018 oktyabr ayında mən hərbi xidməti bitirdikdən sonra müddətdən artıq kimi kursa qəbul olmuşam. Döyüş meydanı sənin üçün nə deməkdir? Döyüş meydanı, mən sizə belə bir izah edeyim də qısaca. Döyüş meydanı yəni hər hansı bir futbol meydançası deyil, boks meydançası deyil. Yəni döyüş meydançası elə bir meydandır ki, yəni qəhrəmanların orada şücaət göstərməsi olan bir yerdir. Yəni öz ölümlərinə imza atıb gedirlər. Bəli, öz ölümlərinə imza atıb gedirlər. Yəni orada düşünmürsən ki, ay mənim üçün ağlayan olar, gözləyənim var. Sadəcə bir amal odur ki, yəni ancaq irəli torpaqların alınması uğrunda, 20%-nin hamısının bərpası olunması uğrunda. Məsələn, bu hissi yaşamaq üçün mənə elə gəlir ki, orada olanlar daha yaxşı bilir, nəinki olmayanlar. Sizə bəs belə bir sual verim. Döyüş anında döyüşçü üçün zapadlı olan nədir? Rus dilində deyəcəm də belə. Yəni orada geri dönüb qaçmaq. Mənə elə gəlir ki, satqınçılıq etmək, geriyə dönüb qaçmaq, qorxulu olmaq. Qorxu düz hər kəsdə var. Yəni qorxu olub hardasa gizlənmək, belə bir şeylər. Neçə saatlarla döyüşürdünüz? Həmin vaxtda ac qalırdınız, susuz qalırdınız. Belə anlarda necə vəziyyətdən çıxırdınız? İlk vaxtlarda, yəni bildiyinizə görə ayın 2-si vurulmuşam mən. Yəni həmin vaxtlar biraz ağır vaxtlar idi. Təminat üçün olurdu, düz olurdu. Sadəcə fərqli yerlərdə elə olurdu ki, təminat gələ bilmir. Təminat maşın gəlirdi, dağın üstündən vururdular. Təminat qalxa bilmirdi yuxarı. Ona görə bir müddət susuz da qaldıq, az da qaldıq. Buna baxmayaraq, yəni vətən sevgisi elə bil ki, Allah tərəfindən bizə həm yedizdirirdi, həm içizdirirdi. Yəni heç bir yorğunçuluq hissi yaşamırdıq da. Yəni ay deyim sizə yuxum gəlir, mən keçim qıraqda yatım, yoldaşlarım döysün. Elə bir hiss yox idi heç kimdə. Yəni yaşaya-yaşaya da görürdüm ki, həqiqətən də biz Xocalı faciəsinin qisasını alırıq get-gedə. Mübarizə İbrahimov qisasını alırıq get-gedə. Bütün şəhidlərin qisasını alırıq. Yəni gözü yaşlı qalan şəhid anaların qisasını alırıq. Yəni aldıq da, yerdə qalmadı. Mənim yəni o su qovşanda tökülən qanımın da qisası alındı. İnşallah mən tam sağalandan sonra, yəni mənim 4-cü əməliyyatım olmalıyam. O əməliyyat olandan sonra inşallah özümə gəlim, gedib o su qovşanda həmin yerlərdə gəzəcəm. Yəni dərindən nəfəs alacağam ki, yəni mən bu yerlərdə döyüşmüşəm, bu yerlərdə qan tökmüşəm. Şəhidlərimizin uğrunda, vətənimizin uğrunda. İnşallah Samir. İnşallah. E, 27-si səhər-səhər döyüşə hazırlaşdığımızın videosu var. İstəsəz onu da göstərə bilərəm. Nə videosudur? Yəni səhər-səhər komanda verilib ki, biz hazırlaşdığımız videolarda. İstəsəz onu da göstərəm. Orada yəni bir çox şəhidlərimiz də var. Onların canlı bir görüntüsü də var. İstəsəz onu da göstərə bilərəm. Göstər baxaq. Deməli siz bu döyüşə hazırlaşırsınız. Bəli. Palatkadır bu. Bəli, biz palatkada qalırdıq. Hardasa saatlarımız 1 saat yarım, 2 saatımız vaxtımız qalıb belə. Orada telefon götürən uşaq yəni şəhid oldu. Necə deyim sən, tank partladı, tankın qəlpəsi sifətinə girmişdi. Yəni yerindəcə şəhid oldu uşaq. 3 uşaq qoydu getdi o da. Allah rəhmət eləsin hamısına. Talşən istiqamətində uğurlu əməliyyatlarımız oldu. Bölük aldıq orada meşənin içində. Meşənin içində bölük alanda bizə komandir dedi ki, tabor komandirimiz, meşənin ətrafında yol var. Yol istiqamətində sağ-sol cinahlarda mövqeylənin. Biz mövqeyləndik, bizə dedilər ki, rabitə vasitəsilə sizə texnika gəlir. Çünki bizim texnikalarımızın əksəriyyəti vurulmuşdu. Ona baxmayaraq biz yenə qəhrəman kimi vuruşurduq. Rabitə əlaqəsi kəsdikdən sonra 10 dəqiqə sonra düşmənin texnikası yuxarı qalxırdı. Yuxarı qalxanda gəldi bizim tam mərkəzə çatdı.
Mərkəzə çatanda maşının içində şəxsiyyəti var idi, düşmən şəxsiyyəti var idi. Siz həmin an hardaydınız? Qarşı-qarşıya durmuşdunuz yoxsa necə? Sağ-sol cinalarda durmuşduq. Sadəcə bu bizim mərkəzə gəldi çıxdı. Maşınlara? Bəli, maşınlar bizim mərkəzə çatdı. Bir-birinə belə eləyəndə, yəni dedilər ki, bunlar kimdir də. Yəni sizi görüb şoka düşdülər ki, yəni bunlar kimdir bizim bölükdə. Tabar komandiri belə eləyəndə dedi düşmən dedi. Düşmən deyəndə biz atəş açmağa başladıq. Düşmən də maşının üstündə silahı var. Hərbi dilində PKT deyilir ona. PKT ilə elə bizim yoldaşların üstünə çevirdi. Orada əksəriyyət uşaqlarımız orada şəhid oldu. İlk taborun qərargah rəisi, həkimimiz şəhid oldu. Yəni bir neçə şəhidlərimiz orada oldu. Sonra düşmən texnikasının üstündə olan 2 nəfər ölmüşdü. Maşın irəliləyirdi bizim aldığımız bölük istiqamətində. Orada da bizim yoldaşlar var idi. Sizə ondan danışım ki, Atakişev Nərman var, BTR 82 şoförüdür. Yəni o da maşını hazır vəziyyətdə saxlamışdı. Düşmən texnikası onun üstünə irəliləyəndə bu da onun üstünə sürdü. Üstünə sürəndə həm PKT-dən atırdı, öz maşının PKT-sindən, həm topundan atırdı. Ata-ata irəlilədi onun üstünə. Maşını partlatdı, düşmən texnikasının maşınını. Çıxdı üzərinə öz maşınında partlatdı. Yəni yaralanmışdı, ağır yaralanmışdı. Hal-hazırda Mingəçevir şəhərində yaşayır, evlərindədir. O da çıxıb banisədə. Yəni qəhrəmanlıq edərək texnikanın içində olan bir neçə düşməni məhv etdi, maşın şoförünü məhv etdi. Özü ağır yaralandı. Deməli, yoldaş bu tank bizim tankdır. Üzərinə çıxan bəli. Üzərinə çıxan BTR-dir də bu. BTR 82. Bu altdakı da. Onlarınkinin bu nə idi bu? Bu da BMP 3-dür səhv eləmirəmsə. O da zirehli texnika. Bəli, o düşmən piyada maşınıdır. Həmin müddətdə həmin bölgəyə bir neçə basqınlar oldu. Yəni buna baxmayaraq biz həmin bölgəyə geri vermədik. Tanklar gəlirdi, piyadalar qalxırdı. Siz neçə nəfər idiniz təxminən? Biz orada hardasa qalmışdıqca yaralananlardan sonra 70-80 nəfər. Sonra həmin bölgəyi aldıqdan sonra ayın 30-u idi biz aşağı düşdük. Bizim yerimizi dəyişdilər. Bizi əvəz edənlər gəldi ora, biz düşdük aşağı. 30-u mən qardaşımla əlaqə saxladım. Yəni salamat olduğumu bildirdim. Qardaşım biraz sevincindən kədərləndi ki, yəni salamatam, heç olmur mənə. 30 günü biz irəlilədik Talaşkən istiqamətində. Talaşkən istiqamətində irəlilədikdən sonra Suqovuşana getdik. Suqovuşanda güclü əməliyyatlar oldu, yəni çətin əməliyyatlarımız oldu. Düşmən valının içində irəliləyirdik. Yəni labirint kimi idi, bilinmirdi hardan çıxırdı. Sağ, sol. Düşmən nəyinin? Val. O nədir? Düşmən valı yəni səngər kimi bir şeydir. Həmin səngərin içində texnika da irəliləyə bilir, piyada da irəliləyə bilir. Yəni onların orada mövqelərinə baxmayaraq biz açıq gedirdik onların üstünə. Yəni necə deyim sizə? Yəni sığınacağımız bir yeri yox idi. Açıq ərazidə onların üstünə irəliləyirdik. Halbuki onlar gizlənə-gizlənə atırdı. Labirint kimi idi onların yeri. Yəni sağdan girirdilər, soldan girirdilər. Yəni bilinmirdi ki, hardan gəlir, amma səsləri gəlirdi. Çox çətin əməliyyat oldu. Bəli, valın sağ cinahında düşmənin səsi gəldi. Azərbaycan dili, bizim dildə danışırdı. Yəni atmayın bizi, yəni sizlərdən nə. Biz ona baxmayaraq, yəni bizlər özümüzdə yəni kodlarımız var idi. Kodu dedik, yəni geri qaytarmadı. Geri qaytarmayanda bilindi ki, düşməndir. Atəş açdıq. Orada bir neçə şəhidimiz oldu qəlpin nəticəsində. Yaralananlarımız oldu. Düz onları çıxartdıq, irəlilədik Suqovuşanın dərinliyinə. Dərinliyinə irəlilədik. Həmin o labirint olan hissədən keçdiniz. Bəli. Onların yuxarıda postlarını aldıq. Yekə dağın üstündə postları var idi. Postlarını alanda. Dağın üstünə necə çıxırdınız? Yəni dağın üstünə çünki onlar hündürlükdədir, sizi vurmaq ehtimalı daha çoxdur. Çətin olmağına baxmayaraq biz o çətinliyi keçirdik. Yəni necə deyim sizə? Piyada keçirdiniz. Bəli, həmin yerlərdə texnika ilə mümkün deyildi irəliləmək. Çünki dağlıq, meşəlik. Həmin dağı biz elə qalxırdıq ki, elə bil ki, yəni düz ərazidə qalxırdıq. Gecə vaxtı yoxsa gündüz? Gündüz vaxtı.
Yəni vətən sevgisindən yəni ayağımızda ağrı bilinmirdi, belimizdə olan yük bilinmirdi, hiss olunmurdu ya. Yəni biz çıxdıq, həmin posta aldıq. Posta alandan sonra bizim bölük birinci bölük, mən ikinci bölükdəyəm. Birinci bölük düşmən kəndinə daxil oldu. Düşmən kəndinə daxil olandan sonra rabitə əlaqəsindən çıxdı ki, yəni kömək çağırın bizə. Komandanlıq dedi ki, birinci bölüyə köməyə getməlisiniz. Biz düşdük meşənin aşağı hissəsi ilə. Solumuzda sarı otluq dağda, sağımızda isə yaşıl meşəli idi. Həmin o cığırla düşürdük aşağı biz. Cığırla düşəndə düşmən snayperi var idi orada. Artilleriyası atırdı, bizi görürdülər. Yəni necə deyim sən, açıq ərazidir deyə cığır olmağına baxmayaraq görünürdü. Nəsə düşdük, komandanlıq bölük komandanımız əlaqəyə çıxdı ki, yəni biz buradan irəliləyə bilmirik. İmkan varsa, yəni bir müddət biz burada dayanaq, ondan sonra irəliləyək. Yəni dedilər ki, təcili çatmalısınız sonra. Rabitə əlaqəsi kəsiləndən sonra uzanmışdım mən mövqeyidəydim. Düşmən snayperə atəş açdı, yəni qolumdan vurdu, bazu sümüyünü sındırmışdı, qabırğada qaldı. Həmin vaxtda yəni, vurulduğum an ağır bir kadr olaraq, ağır kadr gəldi mənə, qolum getdi. 2 saniyə, hər güllə arasında 2 saniyə bir fərq oldu da. Vurdu, zərbə nəticəsində çevriləndə ayağımdan vuruldu. Ayağımdan vurulanda sidik hissəsi, bir də düz bağırsağım partladı məndən. Partladı. Snayper gülləsi. Bəli, snayper gülləsi idi. Orada yəni bölük komandirim mənə iynə vurdu, sakitləşdirici iynə vurdu. Yəni 4 saat onunla effekti var, sakitləşdim. Sən qaldın elə? Bəli, həmin, yəni necə deyim sizə, yəni bir yaralı ilə mümkün deyildi ki, neçə 5 nəfər, 2 nəfər, 1 nəfər, yəni qalsınlar yanında. Məqsəd amalı yəni irəli getmək idi. Şəhidimiz də olsa, yaralımız da olsa irəli getmək idi bizdə. Mənə orada ilk tibbi yardım olundu, yəni sarğılarım bağlandı. Çəkdilər bir təhlükəsiz bir yerə. Həmin təhlükəsiz yerə keçəndə mənə dedilər ki, səni gəlib çıxardacaqlar, narahat olun. Nəzə 4 saat keçdi, iynənin təsiri itir, ağrılar başladı biraz məndə. Ağrılar başlandı, sola sağ eləyəndim, sarğılarım açıldı. Sarğılar açılanda qanın necə itdiyini görürdüm özümü. Səhər mən 11-də vurulmuşdum, gündüz vaxtı, ayın ikisi. Axşam saat 12 idi, gecə saat 12 idi. Mən də sürünə bir yerimi dəyişmişdim. Çünki düşmən artilleriya zərbəsi atırdı. Yəni sağıma düşürdü, soluma düşürdü. Təzyiq nəticəsində məni atırdı o yandan bu yana. Necə deyim sən, yəni qəlpəzi tutmurdu da məni. Sonra bizdə bir uşaq var. Gəldi, mən orada keçəndə elə bildim ki, düşmən gəlir. Düşmən gəlir, mən də qolumun bu hissəsi sınıb deyə dirsəyimlə kömək elədim. Məndə də bir nə qumbara qalmışdı, F1. Yəni əsir düşməkdənsə, yəni onların necə deyim sizə, son vaxt hesabı, yəni 1 nəfər də olsa, 5 nəfər də olsa istəyirdim ki, öldürüm də. Həm əsir düşməyim, həm öldürüm, sonra ölüm. O qumbaranı ona görə saxlamış. Bəli, həmin qumbaranın onun məqsədi, yəni o idi məndə. Arxadan ayaq səsi eşidirdim, yəni dedim düşmən olar birdən bu. Yəni qolum beləncəsinə qalmışdı, məndən biraz aralıdaydı, açılmışdı qolum. Bu hissə ilə gətirə bilmirdim. Dirsəyimin köməyi ilə gətirdim, üzüyü açdım, zapalı saxladım əlimdə ki, gələr bir təpi ilə zandan çevirər, mən ağız üstə uzanmışdım, baxar görər, o ayağım vurar mənə. Çünki bizdə kontrol atəşi var idi, düşmən öldükdən sonra yanından keçəndə bilmək üçün, yəni ki, həqiqətən də ölməyib, yəni ilk kontrol atəşini açırdı. Mən fikirləşdim ki, yəqin ki, bu onlarda da var. Zapalı saxlamışdım əlimdə. Gəldim, məndən keçdi qabağa. Dedim, özümdə fikirləşdim ki, yəni niyə bu mənə yaxınlaşıb baxmadı da? Yəni mən şəxsən olsaydım düşməni fırladıb baxardım, ayaqda və yaxud yanından keçəndə bir güllə də mən atardım ki, ölməyibsə qoy ölsün. Keçdikdən sonra başımı qaldırdım, yüngül baxdım, gördüm ki, bizim tabordan olan bir müddətdən artıqdır. Çağırdım, Əlilli Arazı İsmaildandır. Əlilli Arazı çağırdım, çöndü baxdı, dedi ki, Məmmədov, gördüm səni, deyir, amma elə bildim şəhid olmusan, deyir. Gəlib səni götürəcək, deyirdim, yəni belə fikirləşmişdim. Yəni, gəldi, o da
qarnından yaralanmışdı burasını. O da qan itirirdi. Nəsə dedim ki, üzüyü çəkmişəm, zapala əlimdədir. Gəl, xahiş edirəm, tax bunu yəni. Əlim boşalırdı. Ağrıdan əlim boşalırdı. Üzü zapalı çıxırdı əlimdən. Nəsə gəldi, üzüyü taxdı. Üzüyü taxandan sonra məni qaldırdı. Mən yeriyə bilmirdim. Çünki qolum qırılmışdı, sallanırdı qolum. Ayağımdan vurulmuşdum deyə axsıyırdım. Sidilik kisəm partlamışdı. Gəzə bilmirdim çünki mən. Gözüm tez-tez qaralırdı. 2 metr gedirdim, deyirdim, Araz qoy məni yerə. Belə-belə həmin o sizə... Araz səni çində aparırdı yoxsa? Arazın özü də yaralı idi. Yəni, kömək, bir tər də olsa kömək eləyə, mənə sarı, bayaq dediyim sizə sarı otluq dağından qaldırdı. Dağın yarısına kimi qaldırdı. Dedi, bəs Samir, sən də qan itirirsən, mən də qan itirirəm. Səni gəl, qoyun mən təhlükəsiz yerdə, gedim kömək çağırım. Kömək çağırım, səni mütləq gəlib çıxardı. Özüm də gələcəm, dedi. Yaralı olma, baxma, özüm də gəlib səni çıxardacam orada. Dedim, yaxşı. Nəsə, məni orada otluğun içində uzatdı. Saat harasa 1 zad olardı. 12-də məni tapıb o. Səhərə yaxın 3 oldu. Gördüm ki, uzaqdan səs gəlir. Yəni, sakitcə çağırırdılar. Qaranlıq idi də, bilinmirdi ki, düşmən burada ola bilər. Sən ona kimi ayıqsan? Ağrıdan yatırdım, dururdum. Yəni, necə deyim sənə, bilmirdim, yatırdım. Yəni, ola bilər ki, özümdən getmişəm, mənə yatmaq kimi gəlir. Elektron bir saatim var idi, işıqlı saat idi. Baxırdım ona ki, həmin vaxtı baxdım, saat səhərə yaxın 3-dür. Bu vaxtda oradan iş yoldaşlarım məni çağırırdı. Samir deyirdi, sənimə səhv şəklində açılıb, həmin dağdan gəlmişlər mənə axtarmağa. Məndə də həmin vaxt necə deyimsə, güc qalmamışdı. Ucadan danışa bilmirdim. Aslı dedim, buradayım dedim. Yəni, sonra dedim ki, ölə bilmərəm də ömürdə. Biraz güc topladım özümdə, ucadan buradayım dedim. Uşaqlar gəldi, mənə tapdı. Tapdı, məndə də hücum jileti var. Hücum jileti də naqronik deyilir. Onun üstünə uzatdılar məni, çıxartdılar məndən, üstünə uzatdılar. O dağı 4 nəfərə qaldırdılar məni. Qaldırdılar, susamışdım orada. Yəni, yaralı olduğuma görə su vermək olmazdı mən, çünki qanım durula bilərdi. Həm ümumiyyətlə su yox idi, yəni təminatda suyumuz yox idi. Ağır vəziyyətlər idi. Bir müddət neçə gün idi mən su içmirdim. Yəni, mən timsalımda öz yoldaşlarım su içmirdi. Susuz ölməyim deyə səhər-səhər ot şəkli olaraq həmin otdan biraz qırıb dodağımdan sürtürürlər ki, biraz heç olmasa dodağım biraz sulansın. Ayın 3-ü idi, səhər-səhər 11 radələrində məni oradan çıxartdılar, maşınla götürürdülər. Həmin maşının içində şəhidlərimiz də var idi, öz yaxın yoldaşlarım var idi, yaralılarımız var idi. Oradan çıxdıq, gəldik Naftalana. Naftalana ilk tibbi yardım olundum mən, güllələri çıxartdılar. Sonra gətirirlər Gəncəyə, Abbas Səhid Qospitalına. Qospitalda ayın 3-dən 10-na kimi orada oldum. Bakıda xəstəxanadan könüllü gedənlər var idi, Mediclubdan. Orada həkimlər, cərrahlar dedi ki, yəni Samir ayın 10-udur bu günləri. Yəni burada qala bilməzlər, vəziyyəti çətin olacaq. Göndərdilər məni ayın 10-u Bakıya klinikaya. Klinikada yəni bir müddət vəziyyətim ağırda oldu. Get-gedə bəlkə də ağırlaşırdım. Sonra həkimlərin səyi nəticəsində mən bugünkü gündə həyatdayım. Deməli, güllə buradan girib, Samir, elə? Bəli. Sonra nə eləyib? Bazu sümüyünü sındırıb, gəlib qalıb burada. Burada dayanıb, snayper gülləsi. Bəs bura nə olub? Oradan çıxardılar. Burada dayanıb, deməli, buradan həkimlər əməliyyat eləyib çıxardıblar. Bir də bağırsaqlarına. Bir də bağırsağım çöldədir. Mən yuxarı qaldırdılar, mən sizə də deməyə qaldırdılar. Orada uşaqlara yalvardım ki, nə olar mən sidiyə çıxardım, çıxa bilmirdim sidiyə. Onları nətər çıxardırdılar? Getmirdim də, sidiyə getmirdim. Banisiyyə gedən sidiyə. Çünki sidilik hissəmə əməliyyat eləyəndən sonra sidiyə getdim. Mən təzəlikcə... O da ağrı verirdi də sənə? Hə, əlbəttə ki, həmin onun ağrısı, bilmirdim nəyin ağrısını çəkim mən. Çünki mən təzə-təzə sizə mənim başladım, aşağıdan sidiyə öz kanalına gedirəm. Bir müddət qarnımdan drenaj var idi. Qarnımdan gedirdim. Sonra qarnımı kəsdilər, saxladılar, sidilik kanalına saldılar. Yəni 3 dəfə əməliyyat oldum. Ayrı-ayrı şeylərdən.
4-cü ildə olacam, bağırsağı salacaqlar içəri. Allah, sən həmin o qaldın o otluğun içindən. Hə. Onda nələr düşünürdün? Məsələn, nə maraqlı, nə fikri, ağlıma nələr gəlirdi? Yəni görəsən yenə də mən sevdiklərimin yanında olacam. Yəni qardaşımı yenidən sarıla biləcəm, qucaqlaya biləcəm. Yəni onlar ilə əsas, yəni uşaqlıq gözümün qabağından keçir. Ən necə deyimsə, yaxşı günlər, pis günlər yadımdan, gözümün qabağından keçirdi. Nə qədər qan itirmişdin bəs? Mənə deyilənə görə, yəni 1 litr qan itirmişəm. Həkim dediyinə görə 1 litr qan səni köçürüb. Amma çox olar. Bəlkə də çox olur. Çünki qan laxta gəlirdi, duru gəlirdi, laxta gəlirdi. Yəni iki tərəfdən də qan itirdim. Buradan da qan itirirdim, ayağımdan da, buradan da. Mənim formum, şalvardakı formam konkret qan olmuşdu. Sağ hissə. Buradakı da o qədər fırlandım ayağımdan, dağılmışdı. Bu hissəm bütün qan idi mənim. Formanın güzbalı ilə kəsib çıxardı. Qan yapışmışdı bütün bədənimə, forma. Güzbalı ilə kəsib çıxardı. Allah bizim həkimlərə. Həqiqətən Allah. Biz burada sosial şəbəkələrdə görürdük ki, bizim həkim başlarını yolur. Yəni məndə də olub, məndə də olub. Necə deyimsə, dırnaqlarımı tutublar məni, mənim başımı da yolurlar. Buradan Gəncədə olan, hospitalda olan bütün mesestralara, xadimələrə təşəkkür edirəm. Həmçinin onun timsalında olan Bakıdakı Mediclubda işləyən hər bir həkimimizə, hər bir mesestramıza minnətdarlığımı bildirirəm ki, yəni əziyyətimizi çəkdirlər. Döyüşdə yoldaşlıq necə olur? Döyüş yoldaşlığı haqqında nə deyə bilərsən? Döyüş yoldaşlığı çox gözəl bir hissdir. Orada da kiməsə sığınmağın böyük bir şeydir. Məsələn, məndə bir döyüş yoldaşım var, Musayev Kərim. Hal-hazırda işinə geri dönüm. O da Banisyadan çıxıb hal-hazırda işindən. Hə, o da qazimizdir. O da qazimizdir, bəli. O namaz qılan, mənim əlimdən tutdu, o vurulmamışdan qabaq, o vurulmamışdan qabaq. Dua oxudu, dedi Samir, bax, bu dua biz yaralansaq da qoymayacaq biz ölməyə. Elə bunu, duanı oxumuşdu, bir saat keçdi. Saat keçəndən sonra bu qəlpə nəticəsində ayağından yaralandı. Elə orada da zarafat elədi ki, bax, mən yaralandım, amma ölmədim. Sən də yaralanacaqsan, amma ölməyəcəksən. Dedim, inşallah, Allahın köməkliyi ilə. Köməkliyi nəticəsində çıxartdıq, təxliyə elədik həmin şəxsi. 2 gün sonra mən yaralandım. Yəni, o duanın köməkliyi ilə, Allahın izni ilə mən yaralansam da, ağır yaralansam da ölmədim. Düzdür, şəhidlik böyük zirvədir. Yəni, hər adam o şərbətdən içə bilmir, hər adama nəsib olmur. Mən şəhid, hər kəs deyir, mən şəhid olmaq istəyirdim. Məndə o hiss yox idi. Yəni, məndə o hiss var idi ki, ancaq öldürməklə, necə deyimsən, ancaq qisas almaq məqsədi ilə irəliləyirdim qabağa. Yəni, öldürmədən ölmək istəmirdim. Öldürdüyün ermənilərin sayını bilirsən, yoxsa? 8 erməni, bir texnika. Məhv eləmişsən. Bəli. Sizə mən bunu izah edə bilərəm ki, ilk öldürdüyüm erməni öldürəndən sonra özümdə bir hiss yarandı ki, yəni mən insan vurdum. Birinci dəfə idi çünki məndə o. İnsan vurdum mən. Yoldaşım gəldi ki, nə olub sənə? Dedim ki, bəs mən adam vurmuşam da. Dedi, o adam deyil də. Yəni adamlıqdan çıxan şəxslərdir onlar. Narahat olma, sənin düşmənindir. Biraz mənə təsəlli verəndən sonra mən yenidən öldürməyə başladım. Ondan sonra məndə qorxu hissi olmadı. Qorxu hissi deyildi, sadəcə bir həyəcan bir hissi var idi məndə ki, insan vururam mən. Allahın yaratdığı bəndən vururam, ölür. Amma yoldaşım mənə təsəlli verəndən sonra həqiqətən də bildim ki, bunlar insanlıqdan çıxan şəxslərdir. Səni vuran snayperçini gördünmü? Bəli, bizim yoldaşlar onu mən vurulandan sonra mühasirəyə salıb boğmuşlar, boğub yanıma atmışlar. Yəni orada necə deyimsə, gətirib yanıma atanda gördüm ki, qadındır. Hə, deməli snayperçi qadın imiş səni vuran. Yəni bizimkilər sənin vuran o düşməni məhv elədi bizim əsgərlər. Bəli, yəni onu güllə belə qıymadılar da, güllə ilə vurmaq istəmədilər ki, yəni hayıfdır buna güllə. Yəni getdilər, boğub öldürüb gətirib atdılar yanıma. Eşq olsun bizim igidlərimizə, qəhrəmanlarımıza. Yəni snayperçilər elə olur ki, gizli olur da, tapmaq çətin olur. Bəli. Gör o cürünə gizli snayperçiləri necə tapıblar, halal olsun onlara. Buradan mən bütün hərbiçilərimizə, bütün bizim döyüşdə olan döyüşçü qardaşlarıma buradan təşəkkür edirəm. Hamısının əllərindən öpürəm. Biz sizə borcluyuq. Siz öz canınızı, qanınız bahasına bizlərə gözəl, rahat həyat yaşadırsınız. Allah sizləri sağ eləsin, canınızı var eləsin.
Samir, sənin də həmçinin təşəkkür edirəm qardaş. Çox sağ olun, boynumuzun borcudur bu bizim. Sizin qarşınızda mən və mənim kimi gənclər, Azərbaycan vətəndaşları baş əyirik. Çox sağ olun. Sonda bunu demək istəyirəm ki, mən şəhid analarımın qarşısında baş əyirəm. Yəni onlar bir övlad, iki övlad, eləsə olub ki, iki oğlunu birdən göndərəm, iki oğlu şəhid olub. Yəni onlara buradan demək istəyirəm ki, sizin övladlarınız, bir övladınız var idisə, indi hal-hazırda sizin Azərbaycan vətəninin övladları sizin övladlarınız. Yəni həqiqətən də mən onların qarşısında baş əyirəm ki, onlar belə qəhrəman övladlar yetişdiriblər. Düzdür, şəhid olsaydı heyfsilənməzdim ki, yəni torpaq uğrunda olub, hər birimiz ola bilərdik. Buradan şəhid anaların əllərindən öpürəm, qarşısında baş əyirəm. Yəni, bu cür vətənə evladlar böyüdüblər. Hər birinin qarşısında baş əyirəm.